Salam uşaqlar. Deməli biz keçən dərsimizdə düz xətlərin paralellik əlaməti və eyni ilə eyni dərsin içərisində paralel düz xətləri kəsənin əmələ gətirdiyi bucaqlar haqqında teoremlərə baxdıq videoda. İkisini elə birləşdirmişdim mən. İndi bugün isə həmin onların izah olundu, tətbiq olunduğu çalışmaları başlayacağım izah etməyə. Amma çalışmaları izah etməmişdən qabaq sizdən bir şey xahiş eləmək istəyirəm. Mən bu çalışmaların izahını ona görə vermirəm ki, mən sizə tapşırdığım ev tapşırıqlarını mənim videomu izləyib, yazıb mənə göndərəsiz və mənə aldatmış olasınız. Yox, bunu sadəcə başa düşmədiyinizi bir də təkrar-təkrar videolara baxıb başa düşəsiz deyə çox xahiş eləyirəm. Elə edək ki, bu dərslərdən səmərəli istifadə edək. Demək başladıq. Birinci yadımıza salırıq ki, düz xətlərin paralelliyi əlaməti nə idi? Düz xətlərin paralelliyini o zaman iddia eləyə bilərik ki, düz xətləri kəsənin əmələ gətirdiyi daxili çarpaz bucaqlar, bir-birlərinə bərabər olsun. Eyni ilə uyğun bucaqlar bir-birlərinə bərabər olsun və bir tərəfli bucaqların cəmi 180 dərəcəyə bərabər olsun. Yada salmaq üçün də deyirəm, daxili və xarici bir tərəfli və yaxud da çarpaz bucaqları tapmaq üçün sizə demişdim ki, çox sadə qələmdən istifadə edirsiniz. Tutalım ki, mən bunu tapmaq istəyirəm, çarpaz qoyuram. Daxili o zaman deyirlər ki, bu iki paralel düz xəttin orta hissəsində qalanlar daxilidir, kənar çöldə qalanlar isə xaricidir. Əgər mən bu bucağına belə çarpaz formasında qoysam, o zaman nə olur? Birdən 8 xarici çarpaz bucaqdır. Deməli, birdən 8 bir-birinə bərabər olmalıdır. 2 ilə 7. Və daxili çarpaz bucaqsa yenə qoyuram bucağına. Çarpazlığında altında qalan, yəni xətt. Əgər X formasında qoyuramsa, baş tərəfində, yəni 4-dən 6 daxili çarpazdır, bir-birinə bərabər olmalıdır, 3-dən 5. Bir tərəfli bucaq isə həmin bu kəsənin üzərinə uçqanı qoyuram, onun bir tərəfində qalan, bax fikir verin, bir tərəfində qalan, yəni daxili olan hansılardır, bu iki xəttin orta hissəsində qalan 4 və 5 bir tərəfli bucaqlardır, yəni bu iki bir tərəfli bucağın cəmi 180 dərəcəyə bərabər olmalıdır. 3 və 6 daxili bir tərəfli bucaqda cəmi 180 dərəcəyə olmalıdır və eyni ilə nə olur? Xarici bir tərəfli bucaq 2 və 8 bir tərəfli bucaqda xarici 180 dərəcə olmalıdır. Digərdə bir də uyğun bucaqlar, uşaqlar uyğun bucaqları sizə belə başa salmışdım ki, yəni bax 1, 2, 3, 4 götürək. Eyni ilə düşür aşağı. 1, 2, 3, 4 fikir verin. Bunun biri, bunun birə düşdü. Deməli, bunlar bir-birlərinə nədir? Uyğun bucaqlardır. Uyğun bucaqlarda bir-birinə bərabər olan halda biz deyirik ki, bu düz xətlər bir-birinə paraleldir. Yəni 1-5-ə bərabər olmalıdır. 2-6-ya bərabər olmalıdır. 4-7-yə bərabər olmalıdır. 3-8-ə. Yada saldıqdan sonra biz keçirik çalışmaların həllinə. Bu günləri deməli səhifə 146-da ikinci çalışma. İkinci çalışmada verir ki, AB düz xətti MN düz xəttini A nöqtəsində, CD düz xəttini isə B nöqtəsində kəsir. Və deməli belə fikir verin. MN düz xətti, CD düz xətti, AB düz xəttini kəsir. Və burada deyir ki, əgər bucaq MAB 45 dərəcə olarsa, CBA da 135 dərəcə olarsa biz deyə bilərik mi? MN CD-yə paraleldir. Bəli deyə bilərik. Çünki niyə? Bu nədir? Daxili bir tərəfli bucaqdır. Həmin tərəfini istifadə edirik. Daxili bir tərəfli bucaqların cəmi 180 dərəcədir. 45-in üstündə 135, eyir 180. Deməli, MN CD-yə paraleldir. Keçdik onun B bəndinə. B bəndində də yenə burada bütün hamısı daxili bir tərəfli bucaqlarda həll edib. MA B 60 dərəcədir. CBA isə yenə eyni ilə 60 dərəcədir. Bu zaman isə B bəndində bu düz xətlərin paralelliyi ödənmir. Demək, paraleldir. Çünki bunların ikisinin cəmi burada 60 dərəcə, 60 dərəcə, o zaman 120 dərəcə edir. C bəndində isə eyni ilə yenə daxili bir tərəfli bucaqlara verib 90 dərəcə. Bəli, bu zaman ödür. Çünki niyə? MAB 90 dərəcə, CBA 90 dərəcə toplayanda 180 dərəcə edir. Deməli, doğrudan da həmin bu düz xətlər bir-birlərinə paraleldir. Keçdik. Səhifə 146-da ikinci çalışmaya. İkinci çalışmada nə deyir? İkinci çalışmada isə deyir ki, deməli, şəkil 5-də. Burada isə şəkil 5-i A, B, C variantında verib. Fikir verin, A, B, C variantında deyir ki, siz ispat edə bilərsinizmi ki, A və B
A və B düz xətləri bir-birlərinə paraleldir. A bəndində deyir. Bu hissə əslində indi baxan kim görək burada 123-123 hansı bucaqlardır? Çarpaz qoyuruq. Demək bu xarici çarpaz bucaqlardır. Fikir verin. Xarici çarpaz bucaqlar 123 dərəcədir. Deməli bundan da biz daxili çarpaz qarşılıqlı bucaqlar nədir? Bir-birinə bərabərdir. Bura 123-dürsə burada 123. Bura 123-dürsə burada 123. Fikir verin. Xarici çarpaz bucaqlar bərabərdir. Deməli daxili çarpaz bucaqlar da bərabərdir. Bəli bu zaman deyə bilirik ki A və B bir-birlərinə paraleldir. A bəndində ödədi 5-ci şəklin. 5-ci şəklin B bəndinə gəlirik. Burada isə yenə paralel yox, yəni A və B düz xətti çəkilib. C kəsəni çəkildikdən sonra deyə bilərsinizmi ki, AB bir-birlərinə paraleldir. Fikir verin. Əgər şəkil belə sizi çaşdırırsa, uşaqlar şəkil çəkəndən sonra fırlayırsınız. Fırladığımız zaman həmin bu bucaqlar hansı bucaqlardır? Fikir verin. Biz qələmi qoyuruq. Qələmin bir tərəfində qalan bir tərəfində bir tərəfli xarici bucaqlardır. Bir tərəfli xarici bucaqlardan da biz nə demişdik? Hansı teoremdə nə demişdik? Bir tərəfli xarici bucaqların cəmi 180 dərəcəyə bərabər olmalıdır. Doğrudan da 105-in üstünə 75 gələndə 180 dərəcəyə bərabər olur. Teoremdə də demişdik ki, xarici bir tərəfli bucaqların cəmi 180 dərəcədirsə, o zaman həmin bu düz xətlər bir-birlərinə paraleldir. B bəndində də ödədi. Demək, B bəndində də aynən B bir-birinə paraleldir. Keçirik 5-cinin C bəndinə. Eyni ilə yenə şəkili çəkib. Burada isə bu hansı bucaqlardır? Bunlar, fikir verin, 1, 2, 3, 4. 1, 2, 3, 4, 4, 4. Demək, bunlar uyğun bucaqlardır. Uyğun bucaqlar da bir-birinə nə olmalıdır? Bərabər olmalıdır. Amma burada isə bunlar bərabər deyil. Deməli, A və B bir-birlərinə paralel deyil. Bəzən uşaqlarda əksəriyyəti bura qədər hamısında toplayıb 180 eləyir deyə, aha, bura gələndə də mexaniki toplayır 180 olursa, deməli, paraleldir iddiası eləyirlər. Yox, burada isə uyğun bucaqların əks olunduğu teoremə görə eləyirik. Uyğun bucaqlar bərabər olduğu halda paralel olardı. Bərabər deyilsə, paralel deyil. Keçirik. Dördüncü çalışmaya, dördüncü çalışmada nə deyir? Deyir ki, A, B, C düz xətləri verilib, D düz xətti isə onları kəsib. Bunların hansı bir-birlərinə paraleldir? Və eyni ilə burada göstərilib. Birinci bucaq 132 dərəcəyə bərabərdir. İkinci 48 dərəcə, üçüncü 58. Birinci, hələ mən bu hissəni gizlədirəm və görürəm ki, iki düz xətti kəsəndən. Bu bucaqdan bu bucağı həll eləyirəm. Fikir verin, bu 132-dirsə, gəlin biz bunu bu hissəni də tapaq. Demək, bunun hamısı neçə eləməlidir? 180. Əgər mən bunu tapmaq üçün, bax bu hissəni tapmaq üçün, neyləyərəm mən? 180-dən çıxaram, 132. Bu zaman neçə eləyir? 48. Deməli, bu 48-dirsə, fikir verin, bu 48-dir. Bu 48-dirsə, fikir verdiniz, bu da bu 48, bu 48-dir, bu da 48-dir. Bu bucaqlar hansı bucaqlardır? Bir tərəfli bucaqlardır. Bayaq dediyim kimi bir tərəfli bucaqdan da isbat eləmək olur. Bu 48-dir, bu da. Deməli, bəli, A ilə B bir-birinə paraleldir. Niyə? Bir tərəfli bucaqlar, uyğun bucaqlar daha doğrusu. Uyğun bucaqlar bir-birlərinə nə oldular? Bərabər oldular. Eyni ilə bu da bu tərəf 48-sə, bu tərəfdə 132-dir. Fikir verin, uyğun bucaqlar. Uyğun bucaqlar da yenə deyirəm, ən asan yolu 1, 2, 3, 4. Fikir verin, 1, 2, 3, 4. Bunun ikisinə düşən 48-dir. Bu da demək, birbirinə paraleldir. İndi baxaq, əgər B də C-yə paralel olsa, demək, onda 3-ü də bir-birinə paralel olar. Fikir verin, mən bu zaman B ilə C-ni həll edəndə gizlədirəm A xəttini, B ilə C-ni saxlayıram. B ilə C-ni saxlayanda bu iki bucaq hansı bucaq olur? Xarici bir tərəfli bucaq. Xarici bir tərəfli bucaqlar da nə olmalıdır? Bir-birinə bərabər olmalıdır. Amma burada bərabər deyil. Yəni, bu 48-dir, bu 53-dir. Demək, B, C-yə paralel deyil. Bu zaman belə nəticəyə gəlirik ki, A ilə B bir-birinə paraleldir, amma C bunlara paralel deyil. Aha, keçdik digərindən.